Gəlin bu cümləni ingilis dilinə tərcümə eləyək. Mən keçən il ingilis dilində danışa bilirdim. Əvvəlcə mübtədamızı yazmalıyıq. Danışa bilirdim ki, mən, I. Nə isə edə bilmək ingilis dilində can'dir. Amma cümləmiz keçmiş zamanda olduğuna görə can'in keçmiş zamanı olan could'dan istifadə edirik. I could. Daha sonra mən nə edə bilirdim? Danışa bilirdim. Danışmaq. I could speak. Deməli, ingilis dilində yazacağım indi. I could speak in English. Sonda isə nə vaxt danışa bilirdim? Keçən il. Keçən il ingilis dilində last year. I could speak in English last year.